Alejandro! Hədi, yaxşı, gəl görüm bura. Bu özünü mərfətli qanacaqla apar, hə? Səmi! Aqsaqqan tördi. Nəsə deməliyəm axı mən? Hə. Hüseyin! O klaneti alaram sənlə. Hədi, yaxşı, gizləmə, gəl bura. Ya, təzdən qaytararam özünü. Gəl bura, gəl bura, dur. Səmi! Ayaq suda yana bilmirsən, nə sən? Səmi! Üzr istəyirəm, çox üzr istəyirəm. Hə. Mən bir dənə qələm ver, ruska ver, mən şeir deyəcəyəm. Hə, ruska ver onu. Alejandro! Ala, hədi, Allah. Alejandro! Hə. Aqsaqqa! Ala, mikrofonu götür. Sən tərbiş eləyirəm, ata. Heç sevmirəm sən. Şeir yazmaq istəyirəm. Deyir, nə qara qaşın var, nə qara gözün. Aha. Mən bir dənə yaxşı yeri göstər, orama yazım. Deyir, gözəldir. Qara qızın gözləri. Ama bombadı, zor şirinin sözləri. Aha. Arıqlamısan. Şümüysən bir də dəri. Bir dənə yaxşı yağlı yeri göstər, oraba yazım. Yazım! Yazım, baba! Yazım, baba! Ne oldu bana?